Bugün həmkarımla uzaq mənzilli raketlərin tədarikünü müzakirə elədik. Bunu Ukrayna Prezidenti Volodymyr Zelenski, Amerikalı həmkarı Joseph Biden'dan birlikdə keçirdiyi mətbuat konferansında deyib. O bildirib ki, Ukrayna ABŞ'dan güclü hərbi dəstək gözləyir. Uzaq mənzilli silahlar bizim üçün çox vacibdir. Rusiyanın şansı yoxdur. Biz şəhərlərimizi, xalqımızı Rusiyadan birlikdə qoruyacaq və qələbəmiz üçün imkanları gücləndirəcəyik. Zelenski söyleyib ki, Ukrayna və ABŞ'ın müharibə ilə bağlı mövqeyi eynidir. Biz həmçinin Rusiyaya qarşı təziklər barədə də razılığa gəldik. Biz həm iki tərəfli səviyyədə, həm də G7 çərçivəsində sanksiyaları sərtləşdirmək üçün birlikdə çalışırıq. Bu da çox vacibdir, deyə o bildirib.